Gürcüstanın milli təhlükəsizliyi üçün xüsusi məlumatın toplanması, təhlil edilməsi, Gürcüstanın milli maraqlarına zidd olan potensial xarici təhlükələrin müəyyən edilməsi, xüsusi gizli tədbirlərin, xarici əks kəşfiyyat işlərinin həyata keçirilməsi. Bu, Gürcüstan təhlükəsizliyi üçün çalışan kəşfiyyat xidmətinin həyata keçirdiyi işlərin bir hissəsidir. Kəşfiyyatçıların bir hissəsi dövlətin maraqlarını müdafiə etmək üçün bu binada, böyük hissəsi isə ölkədən xaricdə işləyir. Kəşfiyyat xidmətinin işçilərinin kimliyi gizlidir. Bu divarlar xaricində onların fəaliyyətləri haqqında heç kəsin məlumatı yoxdur. Gürcüstanın kəşfiyyat xidməti çağırışa başladı. Kursa qoşulanlar 12 ay ərzində kəşfiyyat xidmətinin bazasında təlim keçəcəklər. Müqavilə bağlanmış işçilər sığorta və uniforma ilə təmin olunur. Hər ay maaş alırlar. Onlar qısa müddətli məzuniyyətdən də yararlana bilərlər. Hədəfə atış, xüsusi fiziki təlim və təhsil proqramı. Çağırışçılar hal-hazırda Gürcüstan Kəşfiyyat Xidmətində xüsusi kurs keçirlər. Burada hər şey ən yüksək səviyyədə gözlədiyim və istədiyim kimidir. Gürcüstan Kəşfiyyat Xidmətində qaldığım müddətdə mənə gələcəkdə lazım olacaq bacarıqlarımı inkişaf etdirdim. Gürcüstan Kəşfiyyat Xidmətinin çağırışçıları məcburi hərbi xidməti müqaviləli hərbi xidmət kimi keçə bilərlər. Kursu uğurla başa vurduğum halda Gürcüstan Kəşfiyyat Xidmətində işləməyə davam etmə şansım var. Mənim hər bir addımım ölkənin birliyi və təhlükəsizliyi üçün atılmış olacaq. Çağırışçıları məcburi hərbi xidmətə kəşfiyyata keçmələri üçün sadəcə istəklərinin olması kifayət deyil. Xüsusi şəxsi keyfiyyətlərə, səhiyyə vəziyyətinə, təhsil və düzgün fiziki hazırlanmağa malik olmalı, Gürcüstan vətəndaşı olmalı və dövlət dili ilə birlikdə xarici dil bilməlidir. Xidmət 3 gündən bir 24 saatlıq vəzifəni təşkil edir. İş zamanı onlar hərbi işi öyrənəcək, xüsusi təlim keçəcək və xarici dil öyrənəcəklər. Kəşfiyyatı əsgərlərinin müqaviləli xidmət şəklində çağırılması Gürcüstan Kəşfiyyat Xidmətində 2015-ci ildən tədqiq olunur. Xüsusi kursu müvəffəqiyyətlə bitirənlərə ölkənin daxilində, eləcə də xaricində dövlət təhlükəsizliyi ilə məşğul olma şansı veriləcək.